Son günlərdə bu istiqamətdə müxtəlif xəbərlər yayımlanır. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi quş qripi xəstəliyinə qarşı monitorinqlər keçirib və nəticələr açıqlanıb. Daha ətraflı şəkildə isə əməkdaşımız Pərvin Piriyevdən eşidəcəyik. Hər vaxtın xeyri olsun Pərvin. Salam Çinara, hər vaxtına xeyir. Elə sizin də dediyiniz kimi hazırda biz Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindəyik və burada deməli fevralın 26-sından martın 1-i tarixləri ərzində quş qripi xəstəliyi ilə bağlı epidemioloji bir monitorinq həyata keçirilib və bunların yekun nəticələri artıq açıqlanıb. Elə bu barədə qonağımız deməli AKTA-nın şöbə müdiri, Respublikanın baş dövlət baytarlıq müfəttişi Qalib Əbdüləliyev. Qalib bəy, ilk olaraq elə başlayaq bu ilkin yekun nəticələrlə bağlı danışacağız. Bunlar hansı ərazilərdə olub və bunun nəticələrini istəyərdik elə tamaşaçılarımıza çatdıraq. Yüksək patogen quş qripinə görə dünyada epizootoloji vəziyyət son 2-3 ildə gərgin olaraq qalmaqdadır. Hazırda dünyanın 65 ölkəsində bu xəstəlik mövcuddur və vəziyyəti bir qədər də gərginləşdirən ondan ibarətdir ki, bu ölkələrin bir çox önəmcim ticarət əlaqələrimiz var. Müxtəlif risk daşıyan məhsulların ithalı həyata keçirilir. Ona görə də ölkəmizdə dövrü olaraq monitorinqlər aparılır. Monitorinqlər həm iri sənaye əsası quşçuluq müəssisələrini, həm ailə təsərrüfatlarını, eyni zamanda vəhşi quşların məskunlaşa biləcəyi təbiət ərazilərini əhatə eləyir. Onu qeyd eləmək lazımdır ki, ölkəmiz yüksək patogen quş qripinə görə riskli coğrafi zonada yerləşir, çünki köçəri quşların həm yaz, həm payız miqrasiyası ölkəmizin zorunu həyata keçirir. İndiyə qədər aparılmış monitorinqlərdə, hansı ki ayda bir dəfə aparılır, monitorinqlərdə Kənd Təsərrüfatı Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, yerli icra hakimiyyəti orqanları birlikdə Qida Təhlükəsizliyi Agentliyinin birlikdə iştirak edirlər. İndiyə qədər aparılmış monitorinqlərdə xəstəlik halına rast gəlinməyib, xəstəlik törədicisinə rast gəlinməyib. Və bizim həm idxal edilən, olunan risk daşıyan məhsullara bura aiddir, diri quşlar, quş əti, yumurta və s. Bunların xəstəliyin baş verdiyi zonadan asılı olaraq tətbiq olunan müxtəlif məhdudiyyətlərin aparılması sayəsində hələ ki, ölkəmizdə epizootoloji sahənin bir problem saxlanmaqdadır. Qalib bəy, çox sağ olun, ətraflı sualımızı cavablandırdığınız üçün. Belə Çinarə, deməli 26 fevral 1 mart tarixlərində keçirilən epizootoloji monitorinqin nəticələri, yekun nəticələrlə bağlı son məlumatları sizə çatdırdıq. Elə Qalib bəyin də dediyi kimi hər hansısa bir yolxucu risk demək olar ki, müşahidə olunmayıb. Belə bugünlük çatdıracaqlarım sizə bu qədərdir, söz xəbər mərkəzindədir. Təşəkkürümü bildirirəm, Pərvin, ətraflı məlumatı təqdim etdiyin üçün.